Deyirlər ki, insanlar ailə qururlar. Həmin xeyir işi də belə şallıq saraylarında eləyirik artıq. Hamı da başqasına baxır, daha belə möhtəşəm eləməyə çalışır. Və deyirlər ki, burada telefon qadağan olunsun. Amma niyə? İnsanların şallıq saraylarının zallarına mobil telefonsuz daxil olması təklif olunur. Bu təklifin səslənməsində də bəzi səbəblər var. Əsas səbəblərdən biri isə odur ki, günü-gündən çıxan mobil telefonlar fotoqraflara olan tələbatı azaldıb. Yəni, hər bir insan daha çox mobil telefonla şəkil çəkməyə üstünlük verir ki, belə olan halda fotoya və fotoqrafa ehtiyac qalmır. Belə bir təkliflə jurnalist Aqil Ələsgər çıxış edib. Onun fikrincə, insanların toylarda mobil telefonlardan həddindən artıq çox istifadəsi digər qonaqların rahatlığını pozur. Biz toya onsuz da yeməyə gedirik, içməyə gedirik. Amma kamera görəndə hər kəs pasport şəkli çəkdirmiş kimi dayanan bir milləti. O baxımdan insanların rahatlığı əlindən alınır. Yəni canlı yayım açılır, insanlar rahat oynaya bilmirlər. Şəkil çəkilir, insanlar rahat oynaya bilmirlər, rahat əylənə bilmirlər. Bir vaxtlar toyda insanların gözü fotoqrafı axtarırdı, indi isə zaman dəyişib, fotoqraf bizi axtarır. Fotostudiyalar da orada işləməkləri üçün şallıq saraylarına müəyyən məbləğdə ödəniş ödəyirlər. Çoxsu zərərlə çıxır. Çünki hər kəs telefonu var və hər kəs deyir ki, mənim telefonumla çəkilsin və onlar da qazanmalıdırlar. Daha çox telefon. Niyə məhz telefonla? Nəm əlverişlidir, sərfəlidir. Telefon özümündə bir də göd onu çıxartdırır, elə uzun dərə məsələdir. Əgər bununla mən ucuz başa gəlirsə, mən iki dövrdə niyə aparıb fotoqrafa falan qədər pul verim? 10 ildən çoxdur toyda foto çəkməklə məşğul olan Məhəmməd də toya gələn qonaqlardan giləylənir. Son illər fotoqraflara tələbatın azaldığını deyən müsahibimizin sözlərinə görə, nə qədər yüksək megapikselli telefon olursa olsun, fotoaparatın yerini verməz. Hamı telefonla çəkməyə maraq görsə deyir, amma fotoya gələndə hamı elə bir ona biganə yanaşır. Toylarda belə getsə, yəni fotonu yığışdıracaqlar, hamı telefonla çəkdirəcək. Hamı çəkə bilər, amma fotoqraf kimi çəkə bilməz. Təxminən hər birimiz bir toyda 4-5 saat iştirak edirik. Bəs bizim elə də böyük olmayan bu müddətdə telefonsuz qala bilməməyimizin səbəbi nədir? Toylara telefonla getməyimiz bizim istirahətimizdən çox bizim beynimizi yükləyir. Çünki biz davamlı şəkil çəkirik, bu şəkillər isə bizim xoşumuza gəlmir, yenilərini çəkirik və baxırıq ki, toy bitdi, biz hansı işi gördük, biz əylənmədik, biz artıq şəkil çəkdirməklə məşğul olduq. Əslində isə bu hal yalnız toylarda deyil, həmişə yaşanır. Artıq hər dəqiqəni, nə yeyib içdiyini belə çəkib paylaşmaq adi hal olub. Ekspertlər hesab edir ki, bu gedişlə fotoqraflıq sənəti ümumiyyətlə sıradan çıxa bilər. Məsələdən bir dəfəli çıxış yolu isə görünmür.